Burada Rəşad Dağlı tutulanda son sözü olub ki, dustaq olmaqdan qorxmuram, həbsdə yatmaqdan qorxmuram, məni qorxudan ailəmə daha çörək apara bilməyəcəyimdir. Rəşad Dağlı'nın yəqin ki dostları onun balalarını ac qoymaz. Amma keçək biz məsələnin bu birisi tərəfinə. Mən deyəndə ki, türmədə yatanların 99,9% birbaşa İlham Əliyevin idarəçiliyi olmadığı səbəbindən, birbaşa İlham Əliyevin cinayətləri səbəbindən, birbaşa bu rejimi yaratmamazlığı səbəbindən türmədə yatırlar. Türmədə yatanların 99,9% günahsızdır ya da şişirdilmiş rəqəmlərlə yatırlar. Neysə, Rəşad Dağlı, mən də demişəm, narkotik satan, satdıran hamısı elə bil ki, anasını, bacısını satır. Anasını, bacısını satır. Baxın, Rəşad Dağlı da buna aid bir meyxana deyib. Gəlin baxa, gəlin baxa. Ha, gördüyünüz kimi bu mahnını deyibdi, daha doğrusu meyxananı deyibdi Rəşad Dağlı, deyib getsin anasını, bayışını satsın, bunu satan anasını, bacısını satsın. Deməli Rəşad Dağlı'nın bu meyxanası İskəndər Mehdiyevin xoşuna gəlmir və İlham Əliyevin ən böyük barigası İskəndər Mehdiyevin xoşuna gəlmir. Türmədən yenicə buraxılan İskəndər Mehdiyev deyib, sən o nə meyxana deyirsən, bilmirsən mən barigayam, mən narkotik satanam. Neysə, mübahisə ediblər, mübahisə ediblər və Rəşad Dağlıya ana, bacı, arvad, uşaq söyüncü söyübdü. Rəşad Dağlı da gəlibdi söhbətə və bıçağı çəkib, götünü dağıdıbdı. Çox gözəl hərəkət edibdi Rəşad Dağlı. Mən Rəşad Dağlını alqışlayıram. Rəşad Dağlı əsl milli qəhrəmana yaraşan hərəkət edibdi.